numizmatika və bonistika. Bu, pul vahidlərinin, sikkə və əskinasların kolleksiyası ilə bağlı işlədilən bir termindir. Bugünkü müsahibimiz də bu baxımdan çox varlı sayıla bilən bir adamdır. İxtisasca tarixçi olan Gəncə sakini Yahya müəllim, pul vahidləri kolleksiyası işini həm peşəsinin bir hissəsi, həm də zaman məkanında ecazkar bir səyahət kimi qəbul edir. Haradasa bir 30 ilə yaxındır bu numizmatika ilə məşğul oluram. Tarix müəllimi olduğum üçün hər bir dövr, hər bir dövlətə tədris edərkən, onlar haqqında danışarkən, səhsəniz o dövrün necə deyilir, pul vahidlərinə də bir ehtiyac yaranır. Burada misal üçün deyə bilərik ki, məsəl üçün Rusiyada 1912-ci ildə Romanovlar sülaləsinin 300 illik münasibəti ilə çap olunmuş Sankt-Peterburqda 500 illik əskinat, 500 manat əskinatdır. Burada birinci Pyotrla onun xanımını görürsünüz. Burada yəni Peterburqda el arasında bizim doğma dili desə Palazqulaq adının yüzlükləri görürsünüz. Üstündə ikinci Yekaterinanın şəkili var. Bu pullar içərisində mənim ən doğması olan təbii ki, doğma respublikamızdan, Azərbaycanımızdan müstəqil ADR dövləti ilə olan pullardır ki, ADR hökumətinin sifarişi ilə Fransada kəsilib Azərbaycana göndərilmişdir. Bu isə artıq Azərbaycanda Sovet Respublikası qurulandan sonra Zak Federasiya adlanan 3 respublikanın arasında işlənən pul vahidi. Məsəl üçün, Midivani, Narman, Narmanov, Miastikovun, yəni o vaxtki hökumət başçılarının imzaları da pul nişanəsində həkk olunurdu. Bu 26 Bakı komissarlar adlandırmış və Bakı Soveti ilə tarixa düşmüş. Azərbaycanda, məsələn, bildiyimiz kimi onların da hakimiyyət dövrüsü və burada da onların Azərbaycan arasında istifadə olunan fokus. Təbii ki, bu Azərbaycan bütün arasını əhatə eləmirdi, Bakı və Bakı ətrafını və burada da Nərman Nərmanovla Bədnam Erməni Qırqayanın imzası olan pul nişanəsidir. Bu da tarixin bir nişanəsi kimi saxlamaq olar. Bu, Azərbaycan Sovet Sosialist Respublikasında 1922-ci ildə kəsilmiş 1 milyonluqdur. Və o göstərir ki, Azərbaycan nominal da olsa, yarı müstəqil də olsa, lakin özünün pul vahidləri var idi. Rusiyada vətəndaş müharibəsi dövründə baş verən cəryanlar dövrünün ölkəsindən pullardır. Ataman Polatovun pul nişanələridir ki, bunlar Çar Rusiyasında, keçmiş Rusiya arasında, Sibir arasında istifadə olunurdu. Müvəqqəti hökumət, yəni Kerenski kabinetinin dövründə belə bir istiqrazlar, 5% istiqrazlar buraxırdı ki, və bundan da talon kimi hər dəfə istifadə olunduqca, məsəl üçün, müəyyən bir məbləq aldıqca və bunları kəsib belə həmin adamın qeydiyyatı keçirdi. Bir növ kredit vasitəsi kimi rolunu oynayırdı. Bu da Almaniya Demokratik Respublikası Zeyn Mark, yəni 10 marka pul vardır ki, bunun da üzərində Almaniyanın görkəmli dövlət xadimlərindən bilə Klara Çetkin şəkili veriblər ki, bu Klara Çetkin də bilirsiniz ki, qadınlarımızı 8 Mart bayramını həll edən 1910-cu ildə Kopenhagen İnternasionalının 3-cü kongresində bunun təklifi ilə 8 Mart bayramını. Pul Afrikanın cənubunda yerləşən və 1975-ci ildə müstəqilliyini qazanmış Angola Respublikasının puludur. Və burada Angolanın ilk prezidenti Agasto Neto ilə bərabər indiki müasir prezidenti José Eduardo dos Santos-dur ki, bu da keçmiş Sovetlər İttifaqı olarkən ali təhsilini bizim doğma Bakımızda Azərbaycan Neft Kimya İnstitutunda danışdı. Faşist Almaniyasının pul vahididir və bunun da üzərində Almanların özlərini də ideoloq saydığı və millətçilərin filosof Daha filosof Nietzsche'nin şəkilləri vermiş, bir sikiklərin ona böyük marağı olmuşdu, ona böyük hörməti olmuşdu. Stakhanov hərəkatının həsr olmuş bir SSRİ dövründə 37-ci ildə kəsilmiş bir manatlıq həcmində olan, bir rubel həcmində olan pul vahidi olan pullardır. Kolleksiyamda sikə pullar, yəni xırda pullar da var. Bakı-Tbilisi Ceyhanın işə düşməsi münasibəti ilə yubileyni pul işarəsi kimi olaraq 3 lari dirhəmində xüsusilə qablaşdırılmış, bunun müzumatları bir hədiyə üçün belə bir pul bıraxılmışdır. Və pullar içərisində mən deyim ki, mənə ən doğma, ən əzizi olan doğma qədim Gəncəmizin ərazisində arxeoloji qazıntılar zamanı tapılmış və aşkar edilmiş pullardır ki, orta əsrlər Gəncəsi ilə əlaqələndirirlər. Bunlarsa Gəncənin sonuncu feodal hakimi Cavad xana məxsus sikkədir ki, onun üzərində Ziyadoğlu Qacar nəslinin nişanəsi olan şir təsvir olunub. 1778-ci ilin Rus imperiyasının mis pulu, faşist Almaniyasında buraxılmış nümunə, maraqlı bir metal pul, Fransanın koloniyası olan Əlcəzairdə zərb olunmuş bu pulun üzərində Janna d'Arc-ın profili var. Doğrudan da yüzillərin keşməkeşli, həyəcanlı, kədərli və fərəhli günlərindən bizlərə xəbər gətirən bu pullara baxdıqca, insan özünü zaman məfhumundan kənarda hiss edir və hər şeyin ötəri olması həqiqətini bir daha dərk edir.